Şəmkirdə qadın keçmiş hərnənin malqarasına gəlinməkəsilib. Qadın gecə saatlarında keçmiş həyat yoldaşının malqarasına oğrulub. Boazmış kimi evdə valideynlərini də aldadaraq heyvanların əri tərəfindən ona hədiyyə verildiyinə inandırıb. İxtisislərlə üzə açılan oğurluq hadisəsi ilə növbəti video materialda tanış olacaqsınız. Gədəbəy sakini Yaqub Tağıyev Şəmkir rayon polis şöbəsinə həriz ilə müraciət edərək sözü gedən rayon ərazisində fermadan 5 baş iri buynuzlu heyvanın oğurlandığını bildirib. Dərhal əməliyyat axtarış tədbirlərinə başlayan polis əməkdaşları cinayətin üstünü açıbilib. Məlum olub ki yəbənim malqarasına oğurlayan heç də yad şəxs deyil. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi istintaq əməliyyat tədbirlərinin nəticəsində müəyyən edilmişdir ki, Yaqub Tağıyev və məxsus həmin beşbaş iriboyunuzlu heyvanı onun keçmiş həyat yoldaşı İsmailova Xəyalə Fazil qızı oğurlamışdır. Xəyalə İsmailova Şəmkir rayon polis şöbəsinə dəvət edildilər və onunla söhbət aparılmış. Söhbət zamanı Həmin oğurlanmış heyvanların yeri müəyyən olunmuşdur. Axşamüstü idi, saat 7:00-dadır. Getdim heyvanları haladım, getdim qapıya. Mamagil o 3 başını satandan sonra, bir iki başı olaraq aparanda dedim ki, yoldaşım verib, satıq yemimizi düzəltmək üçün verib. Onlara belə demişəm.